dövlət ortaq həyat və mədəniyyəti paylaşan cəmiyyətlərdə nizam-intizamı, təhlükəsizliyi, sülh və rifahı təmin etmə məqsədlərini daşıyır. Həmçinin bu məqsədlərə yönələn qanunları qəbul və tədbiq edici quruluşa malik olmaqla yanaşı, mühakimə etmə və cəzalandırma kimi səlahiyyətlərə də sahibdir. Dövlət tarixin məlum olan ən qədim cəmiyyətlərindən indiyə kimi həmişə mövcud olmuşdur. Marksistlər ortaya atdıqları xəyali mədəni təkamül ssenarisi daxilində dövlətin sonradan ortaya çıxan bir mexanizm olduğunu iddia edirlər. İlk cəmiyyətlərdə dövlət və ya dövlətə bənzər qurumun olmadığını, kommunal həyat tərzinin mövcudluğunu irəli sürürlər. Halbuki heç bir tarix və ya arxeoloji tapıntı bu iddianı təsdiq etmir. Əksinə, haqqında məlumatımız olan ən qədim mədəniyyətlərin hamısında güclü dövlət mexanizmlərinin mövcud olduğu məlumdur. Buna görə də dövlət quruluşunun insanlıq tarixi ilə eyni yaşda olduğunu söyləmək mümkündür. Bu, əslində, insanın yaradılışının təbii nəticəsidir. İnsan yaradılışının tələbi olaraq doğru və yanlış anlayışına malik olmaqla doğrunu öyrənmək və bu doğruya uyğun şəkildə yaşamaq istəyir. Yanlışı tətbiq edənlərin isə durdurulmasını, onlara mane olmağı arzu edir. Buna görə də insanlara doğrunu göstərən, bəzi qanunlar qəbul edən və bu qanunlara tabi olmağı təyin edən bir nüfuzun varlığı zəruridir. Belə ki, cəmiyyətlərin quruluşu düşünüldüyündə dövlətin nə qədər əhəmiyyətli olduğu asanlıqla görünür. Bir cəmiyyətdə sülh və əsayişi təmin edən, zərərli davranışları qanunla qadağan edən, bu qanunlara da tabi olmağı məcbur edən yeganə güc dövlətdir. Buna paralel olaraq, dövrümüzdəki cəmiyyətlərin sağlamlıq, təhsil, milli təhlükəsizlik, infrastruktur kimi xidmətlərin yalnız dövlət tərəfindən qarşılana biləcəyi aydındır. Dövlətin ortadan qaldırılmasını müdafiə edən anarxizm isə böyük yanlışlıqdır. Ən yaxşı dövlət, ən az idarə edən dövlətdir deyən 19-cu əsr liberalizmi yanılmış və dövlətin müdaxiləsinin lazım olduğunu qavraya bilməmişdir. Dövlətin hər şeydən uzaqlaşdırılması bir tərəfə qalsın, dövlət nüfuzundakı ən kiçik zəiflik belə bir cəmiyyəti böyük problemlərlə qarşı-qarşıya qoyur. Dövlət nüfuzundakı ən kiçik bir boşluq, bu boşluğun bəzi qeyri-qanuni qurumlar tərəfindən doldurulması ilə nəticələnir ki, bundan da hamı zərər çəkir. Zəif dövlət cəmiyyətdəki bəzi mənfəət güdən çevrələrin təsiri altında qalır və yenə bütün cəmiyyət bundan zərər görür. Dolayısıyla cəmiyyətin hər bir üzvü güclü dövlət mexanizminə tərəfdar olmalıdır. Dövlətin güclənməsi üçün səy göstərməli və dövlətin zəifləməsinə yönələn hərəkətlərə qarşı çıxmalıdır. Qısası, dövlətinə sahib çıxmalıdır.